Salam hörmətli izləyicilər. Mən Göygöl rayon icra başçısı Arif Seyidovun qanun səmərələri haqqında danışmışdım. Arif Seyidov öz qudasının oğlu, qudası Fikrət adında bir qudası var. Bu qudası 80 yaşında kişidir. Bunu gətirib icra hakimiyyətində arxitektura şöbəsinə vəzifəyə qoyub bu 80 yaşında kişini. Həmən bu neçə illərdir orada işləyir. Başçı işləyən dövrdən başçı 12 ildir ki, qeyd edeyim 12 ildən artıqdır Göygöl rayon icra başçısı vəzifəsində işləyir. Hansı ki bu vəzifəyə layiq deyil. Burada qanunsuz əməllərlə bu məşğuldur. Neçə illərdir bu yarıtmaz fəaliyyət göstərir. Bunun yarıtmaz fəaliyyətinin əsaslandıraraq mən danışmışdım ki, bu işlədiyi dövrdə Göygöl rayon icra başçısı Arif Seyidov işlədiyi dövrdə məhkəmə sədri Elmira Həsənova işindəki ciddi nöqsanlarına görə vəzifədən azad edilmişdi. Göygöl rayon qaisinin rəisi Misir Quliyev daxili işlər orqanlarından silinmişdi. Bahadur Şükürov, polis şöbəsinin keçmiş rəisi, Göygöl rayon polis şöbəsinin keçmiş rəisi Bahadur Şükürov öz işindəki ciddi nöqsanlarına görə vəzifəsindən vurularaq rütbəsi yendirilib Bakının Xətai rayonuna aşağı rütbədə göndərilmişdi. Bu hamısı Göygöl rayon icra başçısının işlədiyi dövrdə olmuşdu. Göygöl rayon icra başçısı Arif Seyidovun qudası Fikrət adında qudasının oğlu Fəxri adında birisini vəzifəyə gətirib qoymuşdu, litsey müdürü qoymuşdu icra başçısı. 2013-cü ildə onu korrupsiya tutdu apardı, həbs elədi. Başçı bunun arxasında durdu, onu bir il həbsdə qoymadı, qalsın. Həbsdən azad etdirib, puldan basıb, həbsdən azad etdirib göndərdi Rusiya Federasiyasına. Bu qədər özbaşınalıq, bu qədər vəzifədən sui-istifadə eləmək, hansı ki, ölkə başçısı dəfələrlə deyir ki, vəzifənizdən sui-istifadə eləməyin. İnsanlara, sizi başçı təyin edirik, gedin insanlara qayğı göstərin, insanlara problemlərinlə maraqlanın, insanlardan narazılıqlar yaratmayın. Bunu ölkə başçısı deyir. Amma bunlar öz bildiklərini eləyirlər. Arif Seyidov 12 ildir bu rayonda özbaşınalıqlarla məşğuldur, Göygöl rayonunda. Buna baxmayaraq, bunun haqqında heç bir tədbir görülmədi. Məni o videodan, mən videoda bütün onun qanunsuz əməllərini çılpaqçasına açıqlama verdim. Açıqladım ki, bu əməllərlə məşğuldur. Onun bir yaxını da Göygöl rayon Zurnabad bələdiyyəsinin sədri Daşqın Vəliyev idi. Həmən Daşqın Vəliyevlə başçı əlbir olaraq torpaqları satmışdılar, bələdiyyə torpaqlarını və bu başçı həmən Daşqına çoxlu şikayətlər var idi, Daşqını ölkədən qaçıtdırdı Rusiya Federasiyasına. İndi sonra verildi onun şəkilini axtarışa, polis şöbəsinin qarşısında bu axtarışdaydı. Şəkili mən keçən dəfə müsahibəmdə mən qeyd elədim. Ondan sonra həmin mən verdiyim müsahibədən sonra mən videomdan sonra Azad Söz səhifəsində mən orada bildirmişdim ki, Göygöl rayon icra başçısı Arif Seyidov Zurnabad bələdiyyəsinin sədri olmuş Daşqın Vəliyev ölkədən qaçırılaraq Rusiya Federasiyasına göndərtdirilmişdi. Və polis şöbəsində bunun şəklini axtarışa verib, göbə axtarışdadır. Ondan sonra həmin